Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Misli Premier Ligasında 9-cu turun həyəcanı davam edir və 3-cü oyun gününün ilk maçı canlı efirdə CBC Sportda. Tovuz şəhər stadionundan bu canlı yayıma start veririk. Yerli Turan Tovuz komandası Zirəni qəbul edəcək bir neçə dəqiqə sonra. Daha dəqiq desək ki, 17:45-də bu maçın start fiti səslənməlidir. Start fiti səsləndi, oyun başladı. Zirə futbolçuları topa ilk toxunuşu etdilər. Sərdən səhv və Zirənin əks hücum şansı yaranır. David Volkov, Volkov və Kanaval daha bir zərbə və top qapıya daxil olmadı. David Volkov qapçı ilə təkbətək dueldən məğlub ayrılır. Çox yaxşı fürsət əldə etdi oyunun ilk dəqiqələrində. Müdafiəçilərin səhvi. Əvvəlcə Versər Zayev topu itirdi, daha sonra müdafiəçilər mövqe səhvinə yol verdilər, amma Kanavalov sığortaya bildi komanda yoldaşlarını və komandasını real qoldan xilas etdi. Versər sağa çevirdi. İsmail Zülfüqarlı qapı qarşısına ötürməsi, başlı zərbə, müdafiəçə dəyən top, hücum davam edir. Daha bir zərbə imkanı var, zərbə və qol! Turan Tovuz hesabı açır. 16-cı dəqiqədə Ayxan Hüseynov. Növbəti qolunu vurur bu mövsüm. Topu boş qapıya göndərdi. Baxaq, hər şey bax, bu ötürmədən başladı. İsmail Zülfüqarlı ötürməsi. Aha, burada 50 oyun var idi sanki. Və qol sevinci zamanı Ayxan Hüseynov da çox böyük canfaşanlıq göstərmədi və ələ işarə etdi. Ola bilsin, qol sayılmasın və məncə də sayılmayacaq. Marancic'in açıq əlinə dəydi top. Və istiqamətini dəyişdi, yəni birbaşa təsir göstərdi epizoda. Bədən sahəsində genişləndirirdi. Əl var idi. İstəmədən oynadı, qəsdən deyildi bu sözsüz ki, amma bu rol oynamır. Çox güman ki, təkrarı izləməli olacaq Rəvan Həmzazadə. Marancic zərbə vurur, top... Qismət Alıvin kürəyinə deyir, qayıdır və Marancic'in əlinə toxunur. İzlədi Rəvan Həmzazadə və bəli, qol qeydə alınmır. Əllə oyun. Ceyhun Nuriyev. Ceyhun topu attı önünə, topa çatdı, ötürməsini verdi, çıxın zərbəsi. Topaz fərqli qapıdan aralı keçir, çox təhlükəli epizod Turan Tovuzun qapısı qarşısında 21-ci dəqiqədə yarandı. Ceyhun Nuriyevin əzimkarlığı burada, xüsusi vurğulanmalıdır. Hücuma böyük sayda futbolçu ilə çıxmağı sevir bu mövsümki Turandan söhbət gedir. David Volkov və Kanavalov. Yenə də Kanavalov Volkovla dueldən qalib ayrılır. Səsləndi qismətin ötürməsi. Ruan Renato top qapının üstündən keçir. Offside. Ondan kənar vəziyyətdə idi Ruan, amma hər halda. Və artıq ikinci mövsümdür ki, zirədə oynayır. David Volkov. Volkov zərbəsi və top dirəkdən qayıdır. David Volkov. Sağ cinah ötürməyə, qismət alayım. Qapı qarşısına göndərilən top və top qapının üstündən keçir axırda. Yenə də Volkov idi topa sonuncu toxuna, amma zərbə indirməmişdi. Sadəcə top Volkova dəydi. Cristiano da Silva'nın zərbəsi uzaq məsafədən dəqiq alınmır, amma bəzən Cristiano'nun bu tip cəhətləri çox uğurlu alınır. Qapı qarşısına ötürmə, Məqsəd İsayevdən hava mübarizəsi və Kanavalov'un seyvi daha bir zərbə cəhəti alınmadı Rafael Utsuk'da. İvan Kanavalov ilk istəyən qəhrəmanadır bir mənalı olaraq. 3 real gol epizodunda Turan'ı xilas eləyib Rusiyalı qapçı.
Əla oyun sərgiləyir. Hələ ki onun oyunudur bu. Məqsəd və Rəvan Həmzəzadə ilk hissənin final fitini səsləndirir. Komandalar fasiləyə qol vurmadan yollanırlar. İşarə verirdi. İkinci 45 dəqiqə başladı. Dərhal irəli atıldı meydan sahibləri. Suma ötürməsini verdi. Qismət Aliyev qapı qarşısı göndərilir top. Amma Kanavalov üçün asan bir top oldu bu. Otto John'la mübarizəsi. Maradici qoşuldu, ötürməsini verdi. Geriyə göndərildi top. Cristiano'nun zərbəsi dəqiq alınmır. Da Silva. İsmail Zülfüqarlı. Serrano'nun zərbəsi uzaq güncə. Dəqiq alınmır. Son dəqiqələrdə Turan Tovuzlu oyunçuları. Hər fürsətdə qapı istiqamətində, rəqib qapı istiqamətində zərbə indirməyə çalışırlar. Fəhlə Nəcəfovdan qapı önünə Aydın Bayramov yumruqladı topu. Daha bir göndərmə, başla zərbə və top dirəkdən qayıdır. Daha bir zərbə cəhdi və zirə futbolçular böyük çətinliklə də olsa bu təhlükəni soruşdura bildilər. Turan Tovuzun artan təzyiqi bu epizodun yaşanmasına gətirib çıxardı. Hər növbəti fürsət daha təhlükəli alınır Turan Tovuz futbolçularının ifasında. Havan barizəsi Otto John. Ötürmə çərimi Menisla. Alex Souza! Və top qapıya daxil olmadı. İnanılmaz şansı boşa verir. Alex Souza ilk toxunuşla qol vura bilərdi Braziliyalı forward. Necə qaçdı, necə sürət yığdı. Topa toxundu. Daha bir ötürmə Otto John. Və Aydın Bayramov. İnanılmaz topu çıxartdı Aydın Bayramov. Yenə də qola yaxınlaşdı Turan Tovuz oyunçuları. Xəyal Nəcəfov. Faykacıyev ilə paslaşdı. Xəyal. Ötürmə qapı qarşısına. Zərbə indirən tapılmadı. Zərbə gəlir və qol! 1-0. Turan Tovuz öz istəyində çatdı. Hesabı açdı. İnanılmaz sevinç Tovuz şəhər stadionunda. Bayık Hacıyev. Turan hesabı önə çıxarır. Artan təzi göz bəhrəsini verdi meydan sahiblərinin ifasında. Son dəqiqələrdə, hər keçən saniyədə Turan təzi artırırdı. Zirəlini öz qapısına sıxışdırdı. Standart vəziyyətlər silsiləsi izlədik və məntiqi sonluq idi bu. Ayıq üstədi. İzləyə təkrarı Cristiano da Silva ötürməsi. İlk cəhddə zərbə indirmək mümkün olmadı. Faykacıyevin önünə düşdü top. Çevrildi zərbə indirdi və Aydın Bayramov artıq aciz qaldı. Nə baş verir burada? Çox maraqlı dedi. Müəyyən gərginlik yaranıb oyunçular arasında. Qol qeydə alınıb. Top mərkəzdədir. Zirənin son hücum həmləsi alınmadı və bu da final idi. Turan Tovuz Zirəni 1-0 hesabı ilə məğlub edir. Son dəqiqələrdə Faik Hacıyevin vurduğu qol sayəsində.